Azərbaycan neft sənayesinin görkəmli nümayəndəsi olan Murtuza Murtuzoğlu Muxtarov 1855-ci ildə Bakı yaxınlığındakı Xilə, indiki Əmircan kəndində anadan olub. Əvvəllər Malakeşli eləyən Murtuza, sonralar araba ilə çəllikdə mədənlərdən şəhərə qara neft daşıyıb satmaqla məşğul olub. 1870-ci ildən Balaxanı Zabrat kəndləri ətrafındakı mədənlərdən birində fəhlə kimi işə başlayıb, sonra usta təyin edilib. İxtiraçılıq qabiliyyəti, qazma dəzgahını təkmilləşdirməsi, dözümü və qətiyyəti sahəsində sahibkara çevrilən Muxtarov şəxsi qazma kontoru açıb. Murtuza Muxtarovun adı daha çox neft çıxarma texnologiyasının inkişafı ilə bağlıdır. Ali texniki təhsili olmasa da, neft maqnatları içərisində neft yataqlarının sirrini və qazma işlərini dərindən bilən sahibkar kimi tanınıb. Muxtarov Azərbaycan neft sənayesi tarixinə metal ştanglarla zərbə qazma dəzgahının ixtirası ilə daxil olub. Onun ixtirası bir çox ölkələrə satılırdı. Hazırda həmin qazma dəzgahının modeli Sankt-Peterburq Dağ Mədən Universitetinin muzeyində qorunur.